Salam hörmətli dinləyicilər. Bugün mən bu Çervik ləqəbli bir Yevrey agentinin Azərbaycan müsəlman dininə lağ eləməsini, Allaha qarşı çıxmasını eşitdim və mən də bir Azərbaycanlı kimi, bir müsəlman kimi öz fikrimi bildirmək istəyirəm Yevreylər haqda. Yevreylərin bugün sizə iki dəhşətli hadisəsini danışacağım qısa olaraq. Çünki mənim səhifəmə vaxt qoyublar, imkan vermirlər ki, 2-3 dəqiqədən artıq geçsin. Yevreylərin vəhşiliyi ilk dəfə 1960-cı ildə Kəlbəcərdə olub. Kəlbəcərdə yaşayan yaşlı insanlar hamısı bunu yaxşı anlayır. Yəni mən yaşda olanlar, biraz məndən böyük insanlar bunu bilir. O devirdə, yəni 1961-62 illərdə, ola bilsin vaxtı səhv deyirəm, Kəlbəcər rayonunda prokuror olub, təyin olunubdur və bu prokurorun həyat yoldaşı Yevrey olub. Kəlbəcərə gələndə o maraqlanıb, Kəlbəcərdə ət idarəsində işləyən o yoldaşın adı yadımdan çıxıbdı, indi yadıma düşsə deyəcəm. Onunla dostluq eləyir, görür ki, bayaboy oğlandır, yəni hörmətli adamdır və ondan xahiş edir ki, mənə bir yaxın adamını cala, mənim evimə, mənə qatıq, süd da belə aynı oyun gətirsin. Bu da Geçdək kəndindən olub. Öz yeznəsinə tapşırır ki, prokurorun produktun, qatığın, sündirin, göyün, pencərin, hər şeyini, yəni özün apararsan. Həmin vaxtdan hörmətli dinləyicilər, bu adam, bu Kəlbəcərli prokurorun evinin təminatını ödəyir və günlərin bir günü həmən Kəlbəcərlinin deməli, bacısı təzə ərə gedirtmiş, bu hamilə qalır. Bunu prokurorun arvadı bilir ki, bu artıq hamilədir. Evdə şaya yayır ki, prokurora deyir ki, mən hamiləyəm, yaxın vaxtlarda uşağımız olacaq. Yəni, bu arvadların fırıldağıdır, qarnına nə bilim, parça qoyur, nə qoyur. Bu yolla bu gəlinin uşağı dünyaya gətirməyin gözləyir. Günlərin bir günü bu uşaq dünyaya gəlir və bunun qohumları gəlir Kəlbəcərə, burada yoldaşı gətirir, o vaxt at olub, atla qoyur və qayıdır gedir. Necə olursa prokurorun arvadı Yevreyka bu gəlinlə əlaqə saxlayır, bunu evə dəvət edir və hörmətli dinləyicilər, ət baltasını götürür, bu gəlini doğrayır. Doğrayır, doldurur karavatın altına, bürür, bükür və aparır bunu məhəllədə bastırır. Həmin vaxtı bunun evində başqa bir kuryer də olubdurmuş. O kuryer də evi eşiği süpürürmüş. Ancaq bu biri qadın, hamilə uşağı olan bunlara qatıq süddə belə şeylər gətirirmiş. Aradan bir gün keçir, 2 gün keçir, xəbər çıxır ki, gəlin yoxdur. Yəni gəlinin yoldaşı maraqlanır, deyir, gəlin yoxdur. Hörmətli dinləyicilər, bütün Kəlbəcər qalxır ayağa. Kəlbəcər əhli o əhlidir, millətdir ki, 1900-cü ildə Sovet hökuməti yarananda bir il Kəlbəcərdə Sovet hökuməti yaradılmadı. İmkan vermədilər. Kəlbəcərin samballı kişiləri, Kəlbəcərin qaçaqları Sovet hökumətinə imkan vermədilər. Məhkəməni at nalı ilə nallamışdılar. İndi bugün o Vüsal Kəlbəcəri gedib Lənkəranda Semişkadan danışır. Semişkadan lazımdır, öyle Kəlbəcərin kişilərindən danışmaq lazımdır. Kəlbəcərin tarixindən danışmaq lazımdır. Kəsəsi hörmətli dinləyicilər, aləm qarışır bir-birə, qızın qardaşı gəlir, təəssüf ki, adı yadımdan çıxıb. Məsələ qoyulur ki, tapılmalıdır. Yəni, Geçdəkdə də hörmətli dinləyicilər, 2 qəbirstanlıq var. Fakt, 2 qəbirstanlıq var. İndi bəzilərinin xətrinə dəyər, dəyişə də olan hadisədir, deməliyəm. Biri əllə öləndir, o Geçdək kəndində, rəhmətə gedən, biri öz ərcəli ilə öləndir. İndi görün buranın cəmaatı nə cür vəziyyətdədir, nə tondadır. Məsələ qalxır ki, bu qızı düşmənlər oğurlayıb. 23-24 yaşında qız, qucağında 1 aylıq körpə uşaq. O vəziyyətə çatır ki, hörmətli dinləyicilər, heç kəs, polis, bütün Kəlbəcərin kətləri, hər yer axtarır, tapa bilmir. Orucun bağışçısı olub, Allah rəhmət eləsin.
Ben onu görmüştüm. Samballı kişiydi. 21 Volgası da var idi. Hörmətli dinləyicilər, oruç həmən vaxtı görür heç üst açılmır. Kəlbəcərdə Seyid olub. Seyidi çağırır, deyir Quranı gətir bura. Quranı gətirib Kəlbəcərin ortasında qoyurlar. Və deyir ay cəmaat. Qaldırır göyə Quranın bir listini cırır. Deyir əgər sən Quransansa məni agah elə, mənim bacımla başına gələn hadisəni mən bilməliyəm. Bir dənə namus məsələsi olmasın. Nə olur olsun, o üçün mən mənə agah olsun. Mənim körpə uşaqla bacım dağa getməyib, Bakıya getməyib, Şəkiyə getməyib, rayondan yoxa çıxır. Quranı qoyur stolun üstünə, cəmaatı Quran ant verir. Deyir, bütün Kəlbəcərlilər mənə and içəcək. Cəmaat and içməlidir, rayonun cəmaatı, o kuruqda olanlar da. Həmin vaxtı, həmin gəlinin əri də orada olub. Gəlir yoldaşına deyir ki, o prokurorun evində işləyənə ki, bizi Quran ant verirlər. Mən də gedirəm, arvad deyir, yox getmə. Deyir, niyə? Deyir, yox, Quran üstə getmə. Olmaz. Deyir, niyə? Deyir, prokurorun evində qan ləkəsi gördüm, karabatın altında. Həmin vaxtı bu kişi, o biri kuryerin arvadı, əri, məsələni qaldırır, cəmaat hücum eləyir, polis aranı kəsir, imkan vermir, nə isə meyit buradan çıxır. Arvad doğrayıb, yevrey, uşağı da alıb qucağına. Bunu Kəlbəcərlər bilir, o uşağı mən tanıyırdım, oğlan idi. Ya bəlkə də mən yaşdaydı, Allah anasını, atasına rəhmət eləsin. Kəlbəcərdə dəmirdən kəm var idi, Bojqa, orada Stalovoda da o işlədi. Yəni o uşaq sağ idi, oğlan sağ idi. İndi bəlkə də, nə bilim, 60-70 yaşı var. İkinci bir məsələ yevreyin satqınçılığı. 1941-ci ildə o devirdə Hitlerin ən çox sevdiyi insanlar yevreylər olur. Onlara hörmət edib başarığına görə. Küllü miqdarda pul buraxıb 45-ci, 44-cü ildə raketlərin buraxılması. Ona mən Rusiyada da baxmışam. Dağın altında 10-15 raket istehsal olunur. Hitler güclü pul buraxır. Yəni Ruslara qarşı vuruşmağa. Həmin gün Hitler, yevreylər həmin raketlərin instruksiyasını kəsə deyirəm. Oğurlayır, 4 nəfər qaçır Amerikaya, təhvil verir Amerikaya və Hitler Rusiyaya güc gələ bilmir, elə də məğlub oldu və ona görə də Hitler göstəriş verdi ki, yevreyləri qırır. İndi o Çervik var, çıxıb orada Azərbaycanda çıxıb ağlına gələni danışır, gic-gic, tüşük-tüşük, dingiliş-dingiliş, yevrey belədir, nə bilim, nə millətidir, o nədir? Bütün hörmətli dinləyicilər, bunların hamısının əsas səbəbkarı Allah Şükür Paşazadədir. Bugün Allah Şükür Paşazadə, mən bir Azərbaycanlı kimi tələb edirəm, o sistemdən azad olunmalıdır. Varı pul əlindən alınmalıdır. Çıx cavab ver Çervikə. Biz nə millətiyik? Sən din üzrə xadimsən. Cənab Prezident ildə sana 150 min pul alır. Çıx televiziyada cavab ver. Biz müsəlmanıq, biz Türkük, biz Tatıq, biz Farsıq, biz Yevrey, nə millətiyik? Gedib saunalarda gizlənib, arvadlarla Ərəbistandan belə kuruq verirsən. Ay millət, bunu tələb eləmək lazımdır. Allah şükürü çıxardın ortaya. Çıx cavab ver. Sən din xadimisən, sən cəmaata izahat verməlisən. Televiziyada bir dəfə müsəlman dini haqqında danışımsan. Sağ sual verirlər, deyirsən, mən vicdan azabıdır, vicdanın nə olduğunu bil. Olmursan, sən nə gəzirsən? Bu dünyanı, müsəlman dünyasını 500-600 ildir o savadsız insanlar idarə edibdir. Hamısı cəmaatı Allahla əlaqələndirib, oğurluq eləsən, bu kitabın düşsən sana qənim olacaq. Bunu belə gör, Quranın, o kitabın bizim millətin nə qədər daveriyası var idisə, Kəlbəcərdə öldürülən yevreyin arvadı ərin qoymur Quranın üstə getməyə. Bunun şahidi Kəlbəcərlər hamı bilir, köynələr bunu. İndi o Quranı biz yandırırıq. Onu Çervikə qurt var, ağacın altı ilə gedir. Onun kimi ətrafına da bir 5-10-20-30 nəfər yığışıb, hələ bir saxta sayt açıb bizi dünyada biabır elə. Mən elə başa düşürəm, Azərbaycan Respublikasının prokuroru, cənab prokurorumuz müsəlmandır. Milli Təhlükəsizlik Nazirimiz müsəlmandır. Prezidentimiz müsəlmandır. Müsəlman olmasa İlham Əliyev gedib meçiddə o Ərəbistanda ağ geyinməlidir. Heydər Əliyev gedib oranı ziyarət eləməkdir. Bunlar Heydər Əliyev və İlham Əliyevə, dövlətimizin başçılarına xəyanət edirlər.
ölkəni qarışdırmaq istəyirlər. Bu Yevreylərin Ermənistanı tanıdı, gördü, o alınmadı, oradan bir şey çıxmadı. İndi bu məsələni atıblar ortaya. Ona görə bu Çervik həbs olunmalıdır. Hələlik bu qədər. Sağ olun.